Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Sabunçu rayonu Maştağa qəsəbəsində ana yola cəmi 150-200 metr məsafədə yerləşən 2 dənə yan bayan həyət evimizi təqdim edəcəm. Əvvəlcə evin məhləsini çəkdim sizlər üçün. Görəsiniz ki, tam qapıya qədər asfalt yol gəlir. 2 dənə eyni proyektdə və eyni qiymətdə evlərdir. Hər iki evimizin ayrı-ayrılıqda videosunu çəkib sizin üçün təqdim edəcəm. Evimiz 3 sot torpaq sahəsinin içərisində yerləşir. Mərtəbə yarımdır. Evin altı da qarajdır. Qazı, suyu, işığı, bütün kommunal xətləri var. Sənədi kupçadır, təyinatı, xüsusi mülkiyyət. Evin həyəti tam ehtiyacla döşənilib. Əlavə boş torpaq sahəsi də saxlanılır. Evin əvvəlcə ətrafını sizə göstərim. Həyətinə 5-6 maşın çox rahatlıqla yerləşər. 240 kvadrat evin ümumi sahəsidir. Qiyməti isə 110 min manatdır. Real alıcı olarsa qiymətli indirim ev sahibi tərəfindən olunacaq. Gəlin əvvəlcə ikinci mərtəbəni göstərim sizə, sonra da birinci mərtəbəni göstərərəm. Evimiz ümumilikdə 8 otaqdan ibarətdir. Qapının üzərindən çardağa giriş. Evin hər tərəfi də yaşayış yeridir. Bu evimizin dəhlizi. Dəhlizə daxil olduqda sağda gəlir birinci evin mətbəxi. Evin altı beton, üstü kəmərdir. Dörd tərəfi də qoşadaşla dikilib. Mətbəxtdə mebel arası kafeldə döşənilib. Pəncərlər panorama şəbəkə pəncərədir. Yenicə təmirdən çıxıb. Məlumatları sizə bir daha təkrar edirəm. Sabunçu rayonu, Maştağa qəsəbəsi. Xəyal bazarının yaxınlığı, Maştağa Natarçunun yaxınlığı. 3 sot torpağın içində mərtəbə yarım həyət evidir. 240 kvadrat evin ümumi sahəsidir. Cəmi 150-200 metr məsafəlikdən şəhər daxili və Koroğlu metrosuna bir neçə marşrut xəttləri işləyir. Bu uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı. Hər bir otağında geniş pəncərəsi var. Kombi sistemi də çəkilib evdə. Sənədi kupça, təyinat, xüsusi mülkiyyət. Qiyməti isə 110 min manat. Kim alacaqsa Allah xeyir versin inşallah. Bu da sonuncu yataq otağı. İndi gedək birinci mərtəbəni də sizə göstərim. Dəyərli izləyicilərim, əgər hələ də videomuzu izləməyə davam edirsinizsə, kanalıma abunə olmağı unutmayın. Həm evimizi, həm təqdimatı bəyəndirirsə, şərhlər bölməsində öz fikrinizi qeyd edə bilərsiniz. Bu da birinci mərtəbə. Onu da qeyd edim ki, birinci mərtəbə də tamamilə qoşadaşdır. Və otağın birindən arxa tərəfinə keçib baxmaq üçün keçid qapısı da qoyulub. Bu
qədər videomuz bitdi. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Əlavə nə sualınız varsa, buyurun zəng edin, məlumat alın.